Nanəli bəstəkar Ələkbər Tağıyev bu dəfə Nanəlidə yad ediləcək. Sevdiğiniz nəğmələr. İstəyirəm görəm səni. İstəyirəm görəm səni. Birazdan ATV-də ən baxımlı kanalda. Azərbaycan Respublikasının çox dəyərli sənətkarı, bizə bir çox sevdiyimiz nəğmələri bəxş edən Ələkbər Tağıyev əsr olunub. Dəyərli bəstəkarın yaradıcılığından əsr etdiyimiz verilişlərin sayı hesabı yoxdur. Amma bugün hazırladığımız verilişin belə deyək də, fərqliliyi ondan ibarətdir ki, burada bir nağıl kimi bir dünyaya biz qərq olmacaq. Çünki müşahid Azərbaycan Respublikasının xalq artisti, dəyərli sənətkar, prezident təqaüdçüsü, Ağa Cəbrayıl Abbasəliyevin müşahidəsində olacaq. Və Səadət Ansamblinin müşahidəsi ilə, yəni sizlərlə bərabər çox gözəl bir gecə yaşayacaq. Və Ələkbər Tağıyev nəğmələrini mən düşünürəm ki, kiçikdən böyüyə hər kəs əzbər bilər. Ümumiyyətlə, Ələkbər Tağıyevin yaradıcılığı ilə yaxından tanış olanda onun həyat hekayəsini dinlədiyimiz zaman bu həqiqətdir ki, sənətkarın məhz bəstəkarlığa başlaması elə Allah Taalanın bir möcüzəsidir. Bəli, Ələkbər Tağıyevə aid məhz bəstəkarlığa necə başladı bu dəyərli sənətkar? Çox maraqlı bir sujetimiz var. Bilirəm, ekran qarşısında bəlkə bu hekayəni bilməyənlər bir dəhşətə gələcəklər. Amma Allah Taalanın möcüzələrindən biz xəbərdarıq. Burada iştirak edən ayrı-ayrılıqda hər bir sənətkar, onlara verilən o səs, o diapazon, o sənət, o da Allahın bir möcüzəsidir. Siz xoş gəldiniz bizim verilişimizə. Beləliklə, əziz tamaşaçılar, Ələkbər Tağıyev yaradıcılığına və həyatına aid maraqlı bir sujetimiz var. Gəlin, bərabər izləyək. Ələkbər Tağıyev 28 aprel 1922-ci ildə Gəncədə kasıb əkinci ailəsində anadan olub. İlk təhsilini də elə Gəncədə alıb. İxtisasca hüquqşünas olan Ələkbər müəllim 1938-ci ildə o vaxtki şəhər xalq məhkəməsində əmək fəaliyyətinə başlayır. 1958-ci ildə Göygöldə Ələkbər Tağıyev mahnı yazmağa başlayır. İlk yaradıcılıq məhsulu isə Qonşu Qız mahnısı olur. Mahnının ilk ifaçısı Azərbaycan Respublikasının xalq artisti Zeynəb Xanlarova olur. Onu yerimdən alıb qaçardım, quşlar uçardım, qonşu. Və bu əməkdaşlıq 10 ilə yaxın müddətdə davam edir. Bu müddətdə Qal sənə qurban, sənin üçün. Anam Azərbaycan, sənsən, söylə yadındamı, anamın səsi, sədaqətim var, dinə bilmədim, sən gəlməz oldun kimi nəğmələr yaranır və xalqın sevimli mahnılarına çevrilir. Ələkbər Tağıyev Azərbaycan musiqi tarixində ilk bəstəkarlardandır ki, xanım adlarına Arzu qızım, mənim Leylam, Nərgizim, Gülarə kimi mahnıları yaradır. Ay mənim Arzu qızım, ay mənim Arzu qızım, Arzu qızım. Ömrümün yazı qızım, sevincin azı qızım, arzu qızım. 1972-ci ildən Ələkbər Tağıyev Azərbaycan Respublikasının xalq artisti Nisə Qasımova ilə əməkdaşlıq etməyə başlayır. 70-ci illərdə Nisə Qasımova musiqisi Ələkbər Tağıyevə məxsus olan Mənim Dünyam, Ay Ellər, Sən Sən Həyatım, Eşkimi Sönməyə Qoymaram, Gözləyəcəyəm, Qəşəngdir və yaradıcılığında xüsusi yer tutan Azərbaycan qızıya mahnılarını ifa edir. Mən bu elin qızıyam, anamdır Azərbaycan. Mən onun sinəsindən südəmim zaman zaman. Bu mahnılar onu tez bir zamanda məşhurlaşdırır. Elə həmin illərdə
Lisə Qasımova Moskvada Ələkbər Tağıyevin mahnılarından ibarət albom lenti aldırır. Zaman zaman Ələkbər Tağıyevin mahnılarını Azərbaycan Respublikasının xalq artisti Flora Kərimova, Şəfqət Ələkbərova, İslam Rızaev, Məhməd Bağır Bağırzadə, Seynağa Hadıyev ifa edirlər və nəğmələr dillər əzbər olur. İllərlə bir-birindən gözəl, dillərdə əzbər olan nəğmələr yaradan Ələkbər Tağıyevin ruhunun səsi 16 aprel 1981-ci ildə susur. Azərbaycan xalqı əfsanəvi bəstəkarını itirir. Allah rəhmət eləsin. Bugün Nanəlidə Ələkbər Tağıyev yaradıcılığı yad ediləcək. Günahkar deyildi yenə akşam dinməyən mən oldum dinənsən, dinənsən oldum. Birazdan Nanəlidə. Salam, axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugün biz Ələkbər Tağıyevin mahnılarından ibarət bir gözəl konsert proqramı hazırlamışıq. Bugünkü proqram ona görə əlamətlərdir ki, Ələkbər müəllimin mahnılarına fikir verəndə mən bizim üçün çətin də olsa hər müğənniyə iki mahnı həvalə eləmişik. Bəli, bu mahnılar bir-birindən gözəldir. Heç birinə mən qıymadım ki, onlar kənarda qalsın. Ələkbər Tağıyev özü şəxsən professional bəstəkar olmasa da, hüquqşünas olsa da, onun mahnıları bugünkü günə qədər hamının dillər əzbəridir. Və bugün bizim müğənnilərimiz də bu günə çox məharətlə hazırlaşıblar. Təşəkkür edirik, Yaqıban müəllim. Çox sağ olun. Beləliklə, tamaşaçılar çıxış edir. Respublikanın Ələkbər artisti Feyruz Səxavət, dəyərli pedagog, xoş gəldiniz bir daha verişimizə. Və Səvinə Ərəbli ilə bərabər ifa edəcəklər. Səvinə xanım, xoş gəlmişsiniz. Və onlar bugün Anamın Səsi mahnısı olacaq. Musiqisi təbii ki, bugün yalnız mənasız Ələkbər Tağıyev nəğmələridir. Sözləri isə Novruz Gəncəliyə aiddir. Və 2-2 bugün mahnılar ifa olunur. O qədər Ələkbər Tağıyev yaradıcılığı çox şaxəlidir ki, El yolunda nəğməsi də olacaq. Musiqisi yenə Ələkbər Tağıyev və sözləri Hafiz Baxışa aiddir. Buyurun, qarşılayın. Mən onaya bu səsində yerin göyündə əlbəbaya sülhə gəlin ey insanlar yoxsa dünya məhv olar. Karanlı tək ama vermən amən də hey Babək kimi vətən üçün canına rakir Mehdi olur, sən anamın oğlu yolsun Hakimlər gülünə bayıcasın Şamşırlər din el yolunda Güneş kimi sönməz olsun Hərələtin el yolunda Gözyaşına Yer yüzünde
insanlar yoksa dünya ölmek olur. Bir bayatı çağırdılar kara pazar görenler. Mekanına girəndə qartal gözün çatmışdı, yuvasından tardım. Qayaqlar yurdu, qəlbimizi alovlar da yoğurdu. Bu yerlərin anaları pələk aslan doğurdu. Savaş gördüm, biri basıp birisini boğurdu. Boğan bizim əsker idi, davasından tanıdım. Azad olan Qarabağ daha şağdan güləcək. Ançalmadık, yeni nesil bizi kişi biləcək. İlk Misran'dan İlk Misran'dan bir pervana vahid əziz deyəcək. Özgəsinə bənzəməyən yazısından tanıdım. Arzum, dileğim, sevgili yarım, vətənim deyir, aşkım, həvəsim, nazlı nigarım, vətənim deyir, almaya tutmaram əsla. Vətən oğlu bu dünyada mərur yaşar, hünə göstər qeyrətlə vur ömrü başa. Vətən oğlu bu dünyada mərur yaşar, hünə göstər qeyrətlə vur ömrü başa. Harda olsan çətin yol seç, mərdlik ara, əməlində sevinç payla. Sen al oğlu, oğlu yol seç. Aa, duvar yığma, boyu
sev vətən, sev cəhanı İnsanları yaxşı öyrə, yaxşı tanı Sevilini sev vətən, sev cəhanı İnsanları yaxşı öyrə, yaxşı tanı Bircə dəfə bəxş olunur ömür bizə Bu iyilik bəzək olsun Tamaşaçılar, çıxış elədirik Murtan Əməkdar Arif Seferi Səxavət və Səvinə Ərəbli. Buyurun, söz sizdədir. Nana xanım, həqiqətən də bugün bizim çox dəyərli bir bəstəkarımıza vaxt ayırmışsınız, gözəl bir veriliş eləyirsiniz. Ələkbər müəllim bizim uşaqlıqdan sevə-sevə onun mahnılarını eşidə-eşidə, həqiqətən də insanın ruhu, canı, qanı olan mahnılardır hamısı. Ona görə Allah ona qəni-qəni rəhmət eləsin. Və burada bizim gözəl ansamblımız var. Ağacəbər müəllimə var ol deyirəm ki, bizim həmişə bu musiqiçilərin əziyyətini çəkir, oxuyanların əziyyətini çəkir. Və bu iki vaxtı da əziyyət, həmişə, iki mahnı gedir. Həmişə belə gözəl verilişlərdə olsun, həmişə belə gözəl. Siz də ki, sağ olun. Yenə deyirik ki, bizim var ol, təbii ki, bəli. Yəni, öndə aparanlardan biridir, bəli. Sizin də bu verilişiniz həqiqətən Azərbaycanın belə deyək də ruhunda, millətimizin ruhunda xüsusi yeri var. Çünki burada milli musiqimizdən söhbət gedir həmişə. Var olun, sağ olun. Axşamınız xeyir olsun. Əkbər Tağıyevin musiqiləri bir dəryadır. O dəryadan bir damla bizim bəxtimizə çüxdü, sənə xoş bizə və təbii ki, xanəndəni, müğənnini oxudan, cuşa gətirən müşayiətdir. Ağac Əbrahim mən başda olmaqla bütün ansambul üzvlərinə təşəkkür edirəm ki, yəni müşayiət olmasa müğənnini oxuya bilməz heç vaxt. Ələkbər Tağıyevin musiqilərini yəni, mən çox sevə-sevə hər zaman ifa edirəm. Hər zaman müraciət eləməyə çalışıram, bacardığım qədər. Bizdən böyüklər, bizdən böyük nəsil bu mahnıların möhürlərini vurub, ona görə çox çətindir o mahnılar əslində ifa etmək. Möhürlü musiqiləri ifa etmək çox çətindir. Biz də bacardığımız qədər bir az da olsa öz yanaşmamızı, öz tərzimizi mahnılara həkk edirik. Sən oxuduqca Ağacəbrəm mənim burada emosiyalarını gizlədə bilmirdi, belə fikirlərini bildirirdi. Ağacəbrəm mənim bir şey deyək sizi. Bilirsiniz, Səbinənin səsi çox məxməli səsdir. O səsin biri də oturub mənim özbəz Almaz xanım, Aygün xanım. Yəni, bu səslər həmişə olmur. Ona görə də mən onu körpəlikdən tanıyıram. O, mənim gözümün qabağında demək olar ki, böyüyüb. Mən ümumiyyətlə Şövkət xanımın kiçik yaşlarından fanat olmuşam ki, mənim gözümə heç kim görünmürdü. Şövkət xanıma məndən soruşanda deyəndə ki, neçənci yer verirsin? Dedim, birinci yerdə Şövkət xanımdır. İkinci, üçüncü yerlərdə əyaqlarını uzadır. Çünki o mənə o qədər böyük, Allah rəhmət etsin, Rəşid Beybtubu da, digər bizim böyük sənətkarları da. Amma təsəvvür edin ki, simfonik orkestrdən o Füzuli kantatasını da oxumaq və Emin Sabitoğlu dərələr də oxumaq. Eyni şəxsdir. O necə roldə böyük sənətkarlar bir gün gülməli rol oynayırlar, sabah tragik bir rol oynayırlar. Şövkət xanım da əvəzsiz idi. Mən onu bir dəfə tələbə ikən müşahidə eləmişəm. Tələbə orkestrindən oxudu. O vaxt Azərbaycana millət vəkilləri Türkiyədən gəlmirdilər. Gəlmişdilər, ön cəhbədə oturmuşlar. Mən də utanat ona müşahidə elədim dərələrdə. İnanın ki, o boyda sənətkar. Ona əyək üstə durub əl çaldılar millət vəkilləri. Gəlib məni əlimdən tutdu, qarşıya çəkdi ki, məni müşahidə eləyən bu cavan oğlandı. 17-18 yaşım var idi. Yəni, onun böyülüyü, onun sənətkarlığı həmişə mənim ürəyimdə ölənə kimi mənəm var. Çox sağ olun, Ağacəbrəm əlim. Təşəkkür edirik. Aylar, günlər keçdi, sən gəlməz ol. Sən gəlməz ol.
birazdan Naneli'de. İfa ise Resulkan Emektar artisti Aygün Beylerdendir. Aygün Hanım hoş geldiniz verişimize. Ve Aygün Hanım bugün ilk defa verişimize gelen Hüseyin Melikov'la gelip. Hüseyin hoş geldiniz sizde. Azerbaycan musibisinin, Azerbaycan sahnesinin çok çok istedaflı gençleri var. Düşünürüm ki seninle de bugün o diğer verişimize görüşmüşük. Bu verişle de daima olarak tesis görüşerek. Aygün Hanım'a teşekkürümüzü bildiririk ki böyle istedaflı insanların elinden tutup verişimize gelir. Çok sağ olun. Ve onlar bugün ifa edecekler. Sensen hayatım. Ay bəh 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 bəh. Sensen hayatım mahnısı olacak. Ve sözleri Dəli Xalq şairi Nəriman Həsənzadəyə aiddir. Nəriman müəllim, salamlayırıq sizi buradan. Bu yaxınlarda səhəti ilə bağlı bir nasazlıq yaşamışdı. Nəriman müəllimə can sağlığı arzulayırıq Allah Taala'dan. Sensen hayatım mahnısı ve mənəm mahnısı olacak. Sözleri Həmid Abbas'a aiddir. Buyurun, başlayın. Ay sevgilim çağır məni, gəlim sizə qonaq olum. Əssim səhər yeri kimi, saçında dara. Hərdən xatirinə dəyən bəstəniyə qayıdıb könlünü alan da mənəm. Pərişan görəndə gülər üzünü, saralan da mənəm, solan da mənəm. Görende güler yüzünü soramam da.
Uğrunda cefaya özen de mene, sonradan günahkar olan da mene. Çevirme yüzünü, gitme aman ya. Sen alın ateşine, yalnız ağrılan köylüye. Güzelim oduna kaydı zaman. Akşamda ben yanımda ben. Güzelim oduna kaydı zaman. Akşamda ben yanımda ben. Güzelim oduna kaydı zaman. Akşamda ben yanımda ben. Güzelim oduna. Şeylədi Respublika əməkdar artisti Aygün Bəylər və Hüseyin Məlikov ilk dəfə idi Nanəldə dedi. Hüseyin, buyurun, söz sizdədir. Mən də demək olar bu verilişdə, yəni ölkəmizin ən sevimli kanalı, ən sevimli verilişi Nanəli verilişində birinci dəfəyəm. Gərək üzüllü sayasız, yəni biraz həyəcanlı ola bilərəm. Çünki burada gözəl sənətkar Ramız oturub, bizim ustadımız oturub, Ağaz Əbrahim müəllim. Sonra burada da xalqımız hamısını gözəl tanıyır. Aygün xanımın yanında da bu Ələkbər Tağıyev bizim gözəl dahi şəxsiyyətimiz. Böyük bəstəkar, böyük bəstəkarımız. Onun musiqilərini mənim onu ilə oxumağım özü bir ürək istəyir. Çünki Aygün xanım həqiqətən də o musiqiləri çox gözəl oxuyur. Mən də bu qədər. Çox sağ olun, minnətdaram dəvətimizə görə. Allah razı olsun. Çox sağ olun. Ağacabay müəllim, çox sağ olsun. Həm bu verilişdə böyük kimi, həm bizim musiqi dünyamızda böyük kimi, müəllim kimi bizim üzərimizdə haqqı çox böyükdür. Nə yaxşı ki, var sağ ol, Cəbrən müəllim. Ələkbər Tağıyevin
əsərlərindəki Ağaca İbrahim müəllim kimi heç bilən də yoxdur, sevən də yoxdur. Mən bunu çox gözəl bilirəm. Çünki uşaqlıqdan bunların hamısını müəllim öyrədib bizə. Çox sağ ol. Sən də ilk dəfədir bu verilişdə biraz həyəcanlı oldu. O mən oxumaqdan deyil. Sən maşallah elə oxuyur ki... Hörmətli tamaşaçılar, növbəti ifaçı Vulkan Əməkdar artisti, bizə çox dəyərli və əziz olan ilk günə nanəli verişimizdə bizimlə bərabər olan Almaz Orucovaya aiddir. Almaz xanım, xoş gəldiniz bir daha verişimizə. Və Almaz xanım bugün opera səhnəsinin solisti Kəmalə Nəsibova ilə bərabər oxuyacaq. Kəmal xanım, siz də xoş gəlmişsiniz. Və onlar bugün qəşəngdir mahnısını oxuyacaq. O qəşəngdir mahnısının müəllifi isə Hafiz Baxışdır. İkinci nəğmə isə Neylərəm Unutsam adlanır. Və bu nəğmənin də sözləri Ənvər Əlibəyliyə aiddir. Buyurun, səhnə sizindir. Eller gülür gülüş gözde geçerdi, ferah kalbde sevinç yüzde geçerdi, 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 ferah kalbde sevinç yüzde geçerdi. Sən mənim könlümdə xoş bir ruhumsan, ah məleyləyərəm, ah məleyləyərəm, məni sən unutsan, məni sən unutsan, unutsan. Gülür gülüş gözler
cennet görmek isteyen Azerbaycan'a gelsin. Ay bezenip baştan başa şehirleri, kentleri. Bezenip baştan başa şehirleri, kentleri. Hürmet görmek isteyen Azerbaycan'a gelsin. Zamanda bir işlerimizə gəlmirdi. Çıxış elədiniz Vulkan Əməkdar artisti Almaz Orucova. Almaz xanım, çox sağ olun və opera səhnəsinin solisti Kəmalə Nəsibova. Buyurun, söz sizdədir. Axşamınız xeyir olsun. Mən də bu gözəl Naləlidə həm tamaşaçıların, xalqın və həm də sənətkarların, musiqiçilərin sevimlisi olan Naləli verilişində hər kəsi salamlayıram. Başda bizim dəyərli sənətkarımız Ağa Cəbrail müəllim. Sizinlə birlikdə bütün musiqiçilərinizi salamlayıram. Dəyərli sənət dostlarımı salamlayıram. Naləli mənim üçün çox-çox doğmadır. Çünki həm tamaşaçılarımıza, həm sənət adamlarına,
Çox böyük bir enerji verdi, bir yaradıcılıq enerjisi verdi Naneli, Nane xanım. Sizin zəhmətinizdir, sizin əziyyətinizdir. Mən bir daha hər kəsi salamlayaraq, bax bu gözəl bəstəkarımız, sevə-sevə ifa etdiyimiz mahnılarını, Ələkbər Tağıyev, xalqa çox bağlı bir bəstəkardır. Bəli. Yəni bizim yaradıcılığımıza çox bağlıdır. Bəli. Çox, belə deyək də, bir sadə bir dillə mahnılar yazılıb. Və çox-çox sevinirəm ki, bugün verilişdə iştirak edirəm və bu dəyərli, gözəl mahnıları xalqımıza çatdırırıq. Hər zaman o gözəl səsiniz, avazınız gəlsin. Mən zaman deyirəm ki, Azərbaycan musiqisinin bir bülbülüdür Almaz Orucuva. Allah səsinizi qorusun, Almaz xanım. Var olasınız. Sağ olun, çox sağ olun. Buyurun, Kəmar xanım. Çox sağ olun, Aynə xanım. Ələkbər Tağıyev böyük bəstəkardır. Yəni, Allah Taala elə ona ruh verib ki, milli ruhda, yəni, çoxdur mahnıları. Çox sağ olun dəvətiniz üçün. Birazdan Naneli'de. Çıxış edir. Respublikanın əməkdar artisti, dəyərli pedaqoq Nuriyə Hüseynova. Nuriyə xanım, xoş gəldiniz bir daha verilişimizə. Və Məhəbbət Səfərov. Təbii ki, Muğam yarışmasından çox yaxşı tanıdığınız Məhəbbət bizim dəfələrlə də verilişimizdə qonaq olub. Məhəbbət, xoş gəldiniz. Və mahnı dilləri əzbər olan, bizim ən çox sevdiyimiz, zümzümə etdiyimiz nəğmələrdən biridir. Külək mahnısıdır. Külək mahnısının sözləri Nəbi Xəzriyə, xalq şairi Nəbi Xəzriyə aiddir. Və Dinə bilmədim mahnısı olacaq. Və bu mahnının da sözləri Hüseyn Arif aiddir. Buyurun, sən etsindir. İstədim, dinə bilmədim, dinə bilmədim, nə edim, bilmədim. Dinmək istədim, dinə bilmədim, dinə bilmədim, nə edim, bilmədim. Zülfün perişan olmasın.
etme imkan olmasın. Derdi eşki yer can etdimse mən həm şakərəm. İstərəm könlümdə dərd olsun, dəxi can olmasın. Ay aman yar, ay aman. Bilmedim, bilmedim, bilmedim.
Qazaxıstan əməkdar artisti Nuriyə xanım Hüseynova. Buyurun Nuriyə xanım və söz sizdədir və Məhəbbət Səfərovla bərabər ifa elədiniz. Bilirəm ki, dindən artıq tələbələriniz çox olub bizim verilişimizdə. Məhəbbət eləsin tələbələrinizdən biri hesab olunur. Buyurun. Gözəl bir gecədir. Ələkbər Tağıyev işığına yığışmışıq. Bəzən elə bəstəkarlar var ki, onlar öz peşəsinin, öz sahəsinin insanıdır. Amma bəzən də belə olur ki, başqa sahədə çalışan insanlar var ki, çox gözəl sənət əsərləri ortalığa çıxara bilir, məhz Ələkbər Tağıyev kimi. Onun haqqında çox danışmaq istəməzdim. Niyə? Çünki əgər bir insanın özü bu dünyada yoxdursa, kimsə xahiş eləmir, kimsə tapşırmır, kiminsə istəyi ilə onun üçün gecə keçirmirlərsə, o özü bu dünyada yoxdur, onun nəğmələri dillərdə dastandır. Efirlərdə, özəl məclislərdə, el şənliklərində, televiziya proqramlarında və bütün musiqiçilərin dilində, nəinki musiqiçilərin, adi insanların dilində, evində, işində, zümzüməsində əgər bir insanın sənəti yaşayırsa, demək ki, o sənətkar ölməyib, o sənətkar öz əsərləri ilə birlikdə hər gün hamının evində, ailəsində, küçədə, yolda, işində o yaşayır. Məhz alqışlayıram belə sənətkarın ruhu qarşısında baş əyirəm və sənət dediyimiz budur. Təşəkkür edirik, Nuriyə xanım, var olasınız, çox sağ olun. Təbii ki, Nanə xanım, mən də özümü xoşbəxt bir ifaçı hiss edirəm ki, bugün Ələkbər Tağıyev yaradıcılığında mən də iştirak edirəm. Mən bildirim ki, biz gənclər üçün bugün iki qat məsuliyyətlidir. Çünki bizim milli musiqimizin keşiyində duran Ağac Əbrahim müəllimin müşayiəti altında oxumaq və gözəl dəyərli sənətkarlarımızla bir arada oxumaq və ən əsası gözəl pedaqoq, gözəl xanəndə Nuriyə xanımla bir səhnəni bölüşmək çox məsuliyyətlidir. Mən də öz təşəkkürümü bildirəm hər birinizə. Çox sağ olun. Çıxış edir Kamilə Nəbiyeva və Orxan Hüseynli. Xoş gəldiniz verişimizə. Bütün nəğmələr yəqin ki, biz əzbər bir izləyin olan nəğmələrin əksəriyyətini. Mənim dünyam manısı sözləri Hafiz Baxışa aiddir. İkinci nəğmə isə istəyirəm görəm səni manısı olacaq. Burada isə sözlər Bəxtiyar Vahabzadə aiddir. Görün, nə qədər dəyərli nəğmələr bu gün ifa olunur. Bu iki nəğməni ifa edən korifey sənətkarlarımızı ürəkdən alqışlayaq. Mənim dünyam manısını İfa edib qəlblərimizi öz imzası ilə yazdıran Respublikan Xalq Artisti Nisə Qasımova. Nisə xanım, salamlayırıq sizi. Var olasınız. Sənətinizin qarşısında baş əyirik. Sizin üçün çox darıxmışıq. Və ikinci nəğmə istəyirəm görən səni bizə silsilə gözəl nəğmələr bəxş edən dəyərli sənətkar. Respublikan Xalq Artisti Zeynəb Xanlarovan repertuarındandır. Buyurun, söz sizdədir. Nizaminin öz alemi, Füzulinin söz alemi, Nesiminin yüz alemi. Mənim dünyam, mənim dünyam. Bahar gəlir göy çəmədə yar, İstəyir mən görəm səni. Ətir saçır ya səmənə ya, istəyir mən görəm səni. İnan uyumaz könlüm ya da, eşqin məni salıb o da, gecə yatıb yuxumda da. İstəyirəm görəm səni, istəyirəm görəm səni, görəm səni. We'll be right back.
Gece yatım yukumda. İsteyirem görem seni.
Hüseyin'le söz sizlerdir. Buyurun. Akşamınız hayır olsun. Salam edirəm sizlere. Bugün Ələkbər Tağıyevin yaradıcılıq gecəsində bizler toplaşmışıq. Təşəkkür edirəm sizlere ki, bizi bu gecəyi dəvət eləmişsiniz. Təşəkkür edirəm Ağca İbrahim müəllimə ve onun ansamblinə təşəkkür edirəm. Ve burada bizim böyük sənətkarlarımız əyləşib. Onların her birinin karşısında baş əyirəm. Özürü sayın, biraz həyəcanlıyam. Mən de teşekkür edirəm Mənə xanım. Bugün öyle bir sənətkarın işığına yığışmışıq ki, Ələkbər Tağıyev nəğmələri həqiqətən böyükdən kiçiyə her birimizin her zaman dilində əzbər olub. Yəni bütün musiqiləri. Bu repertuara görə Ağaca İbrahim əmisə, Mənə xanım sizə təşəkkür bildirəm ki, bəs bizim kimi gənclərə belə yer verirsiniz. Çox sağ olun, teşekkür edirəm, var olun. İndi təbii ki, elə bir solo mahnı gələcək ki, bu mahnını hər birimiz əzbər bilirik. Ələkbər Tağıyevin ən şah əsərlərindən biridir. Sən gəlməz oldun mahnısı, sözləri isə Mədinə Gülgünə aiddir. Aygün bəylər ifa edəcək bugün sən gəlməz olduğunu. Bugün sizin avazınızda duymaq istədim. Eşitməmişim sizin ifanızda. Bilmem, mənim kimi yəqin ki, bir çox tamaşaçılar da eşitməyiblər və təsəvvür edin ki, burada nə olacaqdır. Ağaca İbrahim müəllim müşahidə edir. Aygün xanım oxuyur. Bugün bir-birindən gözəl nəğmələr ifa olunur burada. Və buyurun.
Teşekkür ederim. Çok sağ olun. Var olasınız. Çok Acebrem Elin. O bile deydi. Çok sağ olun Aygül Hanım. Ben sen gelmez oldun mahnısını. Tabii ki biz defelerle işitmişi. Ama bu böyle. Böyle çok güzel okuyup. Ama Acebrem Elin bugün öyle bir aranjman elədi. Evvel Xadice Hanım'dan başladı.
sonra Rövşən müəllim davam elədi. Sonra təbii ki, sizin ifanızda veriliş olmasa belə hönkür-hönkür insan... Bəli, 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 bravo. Çox təşəkkür edirik sizə. Ekran qarşısında bilirəm ki, nə qədər tamaşaçılar alqışlayırlar. Aygün xanım, sizin təbii ki, səsinizə qüvvət olsun. Bu elə bir nəğmədir ki, hətta bu mahnı ilə Azərbaycan bir çox tanımış müğənniləri Türkiyə səhnəsini yarışmalarda qalib olublar. Bu mahnı mənə çox doğmadı. Niyə görə? Çünki Ələkbər müəllimi mən gənc illərindən tanıyırdım. Onların evində olmuşdum. O vaxtları 18-19 yaşım var idi. Məni Ələkbər müəllim gilin evinə Həbib Bayramov dəvət elədi. Dedi ki, bəs əzizlərin mansı yazılacaq. Biz gedək, rəhmətli Vəli Qadimov avtomobildə, onlar da studiya gələcəklər. Gəldi, gördü Ələkbər müəllim gil, 12 nömrəli musiqi məktəbi ilə üzbəyüz olurdular. Xanımı bizə çay verdi. Çox sadə, çox belə necə sizə deyim, belə pozitiv bir insan idi. Necə onun oğlu Xalid də bax elədi. Və o illərdən biz getdik studiyada Zeynəb xanım, bilməm, 75-ci il idi, 76-cı illər. Bu illərdə bu mahnı yazıldı. Biz həyatda olmayan, mən nəsə üçün görünün. Yəni, o mahnıdan sonra mən bu Ələkbər müəllimin yaradıcılığından fikir verdim. Gördüm, bu hələ bir ki, xalqın musiqisidir, dillər əzbəridir. Hətta bir çox maraqlı bir hadisə baş verdi. O vaxtları Ələkbər müəllimin şübhəsiz ki, musiqi təhsili yox idi. Ələkbər müəllim Bəstəkarlar İttifaqına üzv olunmurdu. O idi, Qulaskarov idi. Halbuki onların musiqiləri dillər əzbəridir. Deyirəm də, hüquqşünas olub, amma çox gözəl bəstəkar. Mən bu Sən Gəlməz olduğunu onun gecəsində ifa eləmişəm. Ona görə bu musiqi mənim üçün çox önəmlidir. Çox gözəldir, çox təşəkkür edirik. Sağ olsun, Aygün xanım əvəzsiz oxudu. Çox sağ olun. Hörmət tamaşaçılar, davam edirik. Çıxış edir. Respublikanın əməkdar artisti Abbas Bahırov, xoş gəlmişsiniz verişimizə. Və Ayşə Mehdiyeva, Ayşə xanım, xoş gəldiniz. Söylə yazında ama ən çox sevdiyimiz nəğmələrdən biridir və sözləri Hüseyin Arifə aiddir və olmaz olmaz manısı sözləri Hafiz Baxışa aiddir. Buyurun, söz sizdədir. Saxta gülüşlə Zirvede dumanda, garda gözeldir. Bahçada çiçeğde, barda gözeldir. Mecliste kamanda, tarda gözeldir. Aşığı gel əsgərin sazından olmaz. Telli sazın hoş avazından olmaz. Aşığı gel əsgərin sazından olmaz. Telli sazın hoş avazından olmaz. Thank you.
ben sen oldum. Günahkar değil gene o akşam, dinmeyen ben oldum. Dinen sen, dinen sen oldun. Gözeller bizim gözellerin nazından olmaz. Yorum
neslidir bahar. Kulakların kızından olmaz, benim diyarımın yazından olmaz. Benim diyarımın yazından olmaz, aynı bulakların kuzundan olmaz. Zirvede dumanda, çende gözeldir, bahçede çiçeğiyle barda gözeldir. Çayda parda güzeldi, mecliste kamanda tarda güzeldi. Benim diyarımın yazından olmaz, ayda bulakların kuzundan olmaz. Aşık el eskerin sazından olmaz, telli sazın hoş avazından olmaz. Olmaz olmaz olmaz. Çıkış elədi. Respublikanın əməkdar artisti Abbas Bağırov və Ayşən Mehdiyeva, söz sizdədir. Buyurun. Ələkbər Tağıyev haqqında o qədər sözlər demək olar, o qədər o şəxsiyyət haqqında gözəl sözlər demək olar. O insan sevib yaradıb. O insan sevərək yaradıb, yaşayıb. Bu mahnıları oxuyanda valla insanda o qədər həyəcan çoxalır, o qədər insan sevmək istəyir. O qədər insan xoş abuhaviyə belə girmək istəyir. Mən Ələkbər Tağıyevin yaradıcılığını və onun mahnılarını hədsiz çox sevirəm. Özdə o insanın sahəsi başqa olsa da, amma baxın necə əsərlər yaradıb. Kimlər oxuyub bu əsərləri və necə oxuyublar onları? Onlar da sevərək oxuyublar. Mən sadəcə xoşbəxt bir insanam ki, ilk növbədə Azərbaycan vətəndaşıyam. Xoşbəxt insanam ikinci ona görə ki, musiqiçiyəm. Və xoşbəxt insanım ona görə ki, musiqini çox sevir. Və Ələkbər Tağıyevin bu cür yazdığı bu əsərləri hədsiz çox sevirəm. Və indi oxuyanda siz çox həyəcanlıyım. Məşqdə insan belədir, hə, məşq elədi, hər şey əladır, hər şey gözəldir. Amma indi oxuyanda Ağac Abrahim müəllimə baxıram. Mən Ağac Abrahim müəllimə baxıram ki, hansısa bir anı buraxmayayım. Siz bizi izləyirlər. Bu mahnıları Nanəli yeganə verilişdir ki, burada musiqi dəyişmir, kökü dəyişmir. Nanəlin də özəlliyi ondadır. Mən çox sevirəm bu verilişi. Mənim kimi də milyonlarla izləyicilərin sevimli bir verilişidir. Çox sağ olun, var olun. Çox sağ olun, siz var olun. Ağa Cəbrəli müəllim, sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Siz, mən Ağa Cəbrəli müəllimin üzündə o hissə olunmasa da, amma biləsiniz ki, içində bu verilişə görə, bu mahnılara görə və burada əyləşən bütün sənətçilərə görə çox həyəcan keçirir. Ona görə də ayrıca mən sizə təşəkkürümü bildirmək istəyirəm və ayrıca bütün bu müşahidə edən dəyərli dostlarımıza çox sağ olun, əliniz qolunuz var olsun və sizə mən təşəkkürümü bildirəm Ayşən xanım. Mən doğrudan sizin səsinizi çox sevirəm və mənə deyəndə ki, duet ortağım məhz siz olacaqsınız. Dedim, hə, həm həyəcan var, çünki ilk dəfə olaraq oxuyacam və çox gözəl səsdir, sizə təşəkkürümü bildirəm. Bəli, çox gözəl yaraşıdır. Buyur, Ayşən xanım. Mən də hər kəsi salamlayıram, biz izləyən tamaşaçıları da salamlayıram. Doğrudan da bayaq çox gözəl bir söz işlətdiniz, dediniz ki, necə sevirsinizsə, elə də oxuyursunuz. Bu mahnıları sevməyərək oxumaq mümkün deyil. Doğrudan da Əkbər müəllim də bu mahnıları təbii ki, sevərək yaradıb. Və nə xoş ki, biz də bu mahnıları ifa edirik və mən birinci dəfədir, iki mahnının ikisini də iki dəfədə oxuyuram. Və dünən son saatlarda dedilər ki, mahnı dəyişəcək, birini dəyişdik. Oturub gecə ilə onu öyrənmişəm. Və təşəkkür edirəm Abbas sizə, doğrudan da birinci dəfədə oxuyuruq sizlə də. Təşəkkür edirəm.
Mən size teşekkür ederim. Biz size teşekkür ederiz. Ne de güzel. Bilirsiniz ki, mən bu verilişi sevdiğim qədər də, hətta buna həddindən artıq çox diqqətlə yetirməyə çalışıram. Çünki bu veriliş Azərbaycan musiqisini yaşadır. Gələcək nəsilə yaxşı örnəkdir musiqi baxımında. Ona görə mən istəmədim bu verilişlər, ümumiyyətlə heç birini istəmirəm. Haradasa itsin, batsın, olsa itib batmır, ürəklərdən bir şey yaşayacaq. Amma bu günləri biz müasir dövrü yaşayırıq deyənə. Artıq bu bildiyimiz kimi CD albomlar artıq dəbdə deyil. Sosial dövrdür, sosial şəbəkələr var. Mən deməli bundan öncə Nanəlinin sizə əziyyət verə bilərəm. Əlbəttə. Deməli Nanəlinin bundan öncəki buraxılışı məni krupunu çəkirlər. Çəkirlər. Zəhmət olmasa. Şəhidə xanım. Əlim ayağı məsələ bilmirəmdə. Deməli, Nanəlinin, əziz dostlar, Emin Sabit oğluna həsr olduğu veriliş. Şazam bilirsiniz də, yəni Şazam ən məşhur musiqi axtarış portalıdır. Deməli, Nanəlinin verilişidir. Nə çıxdı? Artıq Nanəli. Ağa gözlüm və burada artım şahid və Nanəli artıq Nanəlini. Alqışlayaq məncə, bu çox gözəldir. Bu dünyanın istənilən ölkəsində sadəcə olaraq Nanəli bütün 250-yə yaxın musiqi çəkin platformalarında Nanəlinin adını yazıb və Emin Sabitoğlunun Emin Sabitoğlu'ya həsr olunmuş bəli. Nanəli buraxılışını artıq audio formatını dinləyə bilərlər və gələn həftə artıq Ələkbər Tağıyevin. O da orada olacaq. O da orada olacaq. Daha 3 Nanəli. Gələn həftənin sonuna qədər, yəni aprel ayının 25-inə qədər daha 3 Nanəli də əlavə olunacaq. Aha, hansı ki 2015-2016-cı ilin olan Nanəli. Bəli, mən sizə albom şəklində vermişdim. Sürpriz arxasında, bəli. Mən sizə albom şəklində vermişdim, bəli. Amma istəyirəm qo portalda. Çünki, məsəl üçün, mən Amerikada yaşayıram. Mənə bir albom göndər də, artıq bu dövr yoxdur. Artıq telefona daxil olub. Abbas, mən sizə nə qədər alqışlasam azdır. Bizi ekran qarşısında nə qədər tamaşaçılar alqışlayırlar. Bu çox böyük bir iş idi. Bu mənim üçün siz nə deməkdir? Deyil, mənə sual verdilər ki... Bu böyük bir dünyadır. Bundan böyük hədiyə ola bilməz. Mənə sual verdilər ki, bəs bu sənin mahnılarını deyirək, orada bir dənə mahnı oxumusun. Deyirəm, orada oxunan mahnılar hamısı elə mənim adımdır, sizin adınızdır. O hamımızın adıdır, o Azərbaycanın adıdır. Bu Azərbaycan mahnısı bütün dünyada yaşasın. Bəli, eyni zamanda da onu deyim ki, bütün radiolarda da bu səslənəcək bu verilişdə. Hərəmiz əlimizdən gələni etsək, nə qədər böyük işlər görmüş olarıq. Baxın, bugün nə qədər əziyyət, tamaşaçılar bunu bilmirlər, amma burada bu verilişin əziyyəti həddindən artıq böyükdür. Çox böyük əziyyət var burada. Hətta bəyək Abbas söylədi ki, Ağa Cəbrayın müəllimin hiss eləməsə də, bəlli etməsə də o həyəcanlanır, təbii ki, həyəcanlanır. Amma Ağa Cəbrayın müəllim, qarşı tərəfdə bir o qədər həyəcanlanır, çünki sizin müşahidətinizlə də oxumaq var. Həmək tamaşaçılar, təbii ki, bugünkü verilişimizin üzərində əziyyət olan insanlar çoxdur, amma sizin qarşınızda çıxış elədilər. Hər zaman olduğu kimi Səadət İnstrumental Ansambli rəhbəri, Respublikan Xalq Artisti, Prezident Əqayişçisi, Ağca Abrahim Abbasəliyevin rəhbəri ilə fəaliyyət göstərən Səadət Ansambli. Bilirəm ki, ayrı-ayrılıqda hər birinizin pərəstişkarları var, mən də pərəstişkarınızam və mən təqdim etmək istəyirdim. Qanunda bizim gözəlimiz Xədicə xanım, Xədicə Əsənova. Ud və sazda Xəyyam Quliyev. Skripkada Avasəliyev, Ağa Cəbrayın müəllimin oğludur. Bir sənətkar ailəsinin davamçısı. O da skripkada, belə deyək də, gözəliklər bizə təqdim edir. Tarda Nuriyev Kamal. Sintizatorda Rəvan Babayev. Qarmonda Rövşən Həsənov. Nəfəs alətlərində İdris Tağıyev. Naharada Xudavirci Virkin. Və zərb alətlərində Cəmal Cəlilov. Hörmətli tamaşaçılar, biz artıq yekunlaşdırırıq. Növbəti həftə də çox maraqlı verilişlə qarşınıza gələcək inşallah. Və sağ olun, salamat qalın.